Rasulullah sallallahu aleyhi və səlləm belə demişdir: Allahın qatında ən gözəl yoldaş öz yoldaşına ən xeyirli olandır. Bu cümlə çox möhtəşəmdir. Sadəcə möhtəşəm. Xayrul əshabi indallahi xayruhum li sahibihi. Allah qatında ən xeyirliniz öz ətrafına qarşı ən xeyirli olandır. Ən yaxın dostun, sinif yoldaşın, qonşun, qohumun. Əgər sən onlara qarşı gözəl davranırsansa, Allah qatında da ən xeyirli olan sənsən. Və hədisin davamı belədir: Və xayrul cirani indallahi xayruhum li carihi. Allah qatında ən xeyirli qonşu da öz qonşularına ən gözəl davranandır. Yəni İslam bizə başqalarına baxıb necə yaxşı imkanları var, necə yaxşı yaşayırlar deməyi öyrətmir. Əksinə başqalarının halına sevinməyi, səndə olmayanlara görə pis olmaq yerinə onda olduğu üçün sevinməyi, əlində olanlara isə şükr etməyi öyrədir. Nə qədər yaxşı əməlli olduğun, Allah qatında nə qədər dəyərli olduğunu göstərir. Nə qədər qəzəbli olsan da, pis halda olsan da, biri səni təhqir etdikdə sən geri dönüb onu təhqir etmə. Bu sən deyilsən. Əgər biri səni hansısa qüsuruna görə gülsə, bu şeylər sənin həyatının aşağı səviyyəli olduğunu yox, əksinə yüksək səviyyəli olduğunu göstərir. Əgər onlar səni söysələr, sənə gülsələr, sənə lağ etsələr, səndən suyu istifadə etsələr də şeytana uyma. Onlarla söz savaşına girmə. Nə dedin sən, demə. Arada olan məsələni daha da qızışdırmağa ehtiyacı yoxdur. Hünərin var, bir də təkrarla kimi sözlər işlətmə. Onlara baxıb gülümsə və keç get. Rasulullah sallallahu aleyhi və səlləmin həyatından örnək götür. Hədisdə deyildiyi kimi, ən xeyirli insan başqalarına gözəl davranandır. Sən böyüklüyünü göstər, mükafatını Allahdan gözləyərək, sakit qalmağı, səbr etməyi öyrən. Allah qatında ən xeyirli qonşu da öz qonşularına ən gözəl davranandır. Sən bunu et və Allah qatında ən xeyirli ol. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.